Hərbi qulluqçuların maaşları qalxması barədə Müdafiə Nazirliyindən Kanal 21-ə verdiyi cavabda belə deyilir. Müdafiə Nazirinin müvafiq əmrinə əsasən hərbi qulluqçuların aylıq vəzifə maaşlarına müəyyən edilən müddətli əlavələrin nə zaman ödəniləcəyi açıqlanır. Müdafiə Nazirliyindən Kanal 21-in sorğusuna cavab olaraq bildirilib ki, hərbi qulluqçuları yaxın günlərdə yeni əlavələr ödəyəcək. Maliyyə ödəməsi keçən ilin dekabr, cari ilin yanvar və fevral aylarını əhatə edəcək. Qeyd edək, əmrə əsasən Azərbaycan ordusunun Ermənistanla dövlət sərhədində və Azərbaycanın Qarabağ bölgəsində Rusiya Federasiyası sülh məramlı kontingentinin yerləşdirildiyi zonaya bitişik ərazilərdə hərbi xidmət keçən hərbi qulluqçuların aylıq vəzifə maaşlarının 100% həcmində müddətli əlavələr təyin edilir. İşğaldan azad edilmiş və hazırda infrastruktur qurulmayan ərazilərdə hərbi xidmət keçən hərbçilərin aylıq vəzifə maaşlarına isə 50% həcmində müddətli əlavələr təyin olunur. İzlədiyiniz üçün təşəkkür edirik, xahiş edirik kanalımıza abunə olub bildirişləri açın.